sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 9-dur. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 9 buraxılışını Cavid Sadıqov təqdim edir. Salam, sabahınız xeyir. ASTV xəbərin saat 9 olan buraxılışını təqdim edirik. Oktyabrın 15-i 2023-cü il Azərbaycan tarixində yeni parlaq səhifələrdən biri oldu. Xankəndi şəhərində Azərbaycan Prezidenti İlham Əliyevin ucaltdığı Azərbaycan bayrağı tariximizə qürur günü kimi, ədalətin zəfər çaldığı gün kimi yazıldı. Bugün Xankəndi şəhərinin mərkəzi meydanında Azərbaycan bayrağı qaldırıldı. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Əlimi Qurani Şərifə basaraq and içirəm. Ölkə başçısı bildirdi ki, 20 il bundan əvvəl Azərbaycan xalqı mənə böyük etimad göstərərək prezident seçkilərində prezident vəzifəsinə seçdi. O vaxt doğma xalqıma müraciət edərək söz vermişdim ki, Azərbaycan xalqının və Azərbaycan dövlətinin milli maraqlarını müdafiə edəcəm, Azərbaycanın ərazi bütövlüyünü qoruyacam. Konstitusiyaya və Qurani kərimə əl basaraq and içmişdim. Şadam ki, son 20 il ərzində verdiyim bütün vədlər, qarşıma qoyduğum bütün vəzifələr icra edildi. Bu günü biz 30 ildən çox gözləmişik. Ancaq hər birimiz əminəm ki, inanırdıq ki, bu gün gələcək. 20 il bundan əvvəl prezident kimi öz vəzifə borcumu yerinə yetirməyə başlayanda qarşıma bir nömrəli vəzifə qoymuşdum ki, Azərbaycan bayrağı o vaxt işğal altında olan bütün ərazilərdə, bütün torpaqlarda, bütün şəhər və kəndlərdə qaldırılsın. Hər gün, hər saat bu müqəddəs məqsədə doğru biz gedirdik. Hər gün bu müqəddəs anı biz yaxınlaşdırırdıq. Və dəfələrlə deyirdim ki, hər birimiz hələ öz yerində, öz işi ilə bu günü yaxınlaşdırmalıdır. Dövlətimizin başçısı bu illər ərzində görülən işlərdən danışaraq bildirdi ki, keçən dövr ərzində Azərbaycan gücləndi, Azərbaycan dünya miqyasında özünə layiq yerini tuta bildi. Artıq Azərbaycanla dünyada hesablaşırlar. Ölkəmizin mövqeyi, dövlətimizin addımları nəinki bölgədə, daha da böyük coğrafiyada böyük məna daşıyır. Bir çox hallarda Azərbaycan önəmli təşəbbüslərin müəllifidir. Biz bu illər ərzində Ermənistan-Azərbaycan münaqişəsini həll etmək üçün güclü bir siyasi və hüquqi zəmin yaratdıq. Eyni zamanda biz güclü iqtisadiyyat yaratdıq və son 20 il ərzində bu istiqamətdə əldə edilmiş uğurlar göz qabağındadır. Prezident İlham Əliyev qeyd etdi ki, bizim iqtisadiyyatımız 4 dəfədən çox artıb. Güclü iqtisadiyyat müstəqillik deməkdir. Müstəqillik heç vaxt şərti olmamalıdır. Əsl müstəqilliyə nail olmaq üçün güclü iqtisadiyyatın olmalıdır, güclü ordun olmalıdır. Ordumuzun gücləndirilməsi işində yorulmadan çalışdı. Elə bir güclü ordu yaratdıq ki, bugün Azərbaycan Silahlı Qüvvələri istənilən vəzifəni şərəflə yerinə yetirə bilərlər və bunu döyüş meydanında biz sübut etdik. Həm 3 il bundan əvvəl vətən müxaribəsi dövründə cəmi 44 gün ərzində düşməni kapitulyasiya aktına imza atmağa məcbur etdik. Eyni zamanda keçən ay cəmi 23 saat davam edən antiterror əməliyyatı bizim gücümüzü göstərdi və yenə də düşmən ağ bayraq qaldıraraq təslim oldu. Biz haqlı olaraq silahlı qüvvələrimizlə fəxr edirik. Dövlətimizin başçısı bildirdi ki, bugün burada olmağımızın əsas səbəbkarı Azərbaycan xalqıdır, Azərbaycan övladıdır.
elə bir gənc nəsil yetişdirdik ki, vətən torpaq uğrunda ölümə getməyə hazır idi və ölümə də gedirdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz onların ruhu qarşısında baş əyirik. Biz Azərbaycan xalqı olaraq onlara əbədi borcluyuq. Prezident İlham Əliyev bildirdi ki, həm son 3 il ərzində, həm də sentyabr ayında keçirilmiş antiterror əməliyyatı zamanı Azərbaycan əsgəri zabiti əsr qəhrəmanlıq, vətənpərvərlik, fədakarlıq göstərib. Biz ordumuzla, silahlı qüvvələrimizlə fəxr edirik. Onlar bizim qürur mənbəyimizdir. Təkcə Azərbaycan vətəndaşları yox, əminəm ki, dünyada yaşayan 10 milyonlarla azərbaycanlı Azərbaycan əsgəri və zabiti ilə, Azərbaycan dövləti ilə haqlı olaraq fəxr edir. Prezident İlham Əliyev 17 il ərzində aparılan səmərəsiz danışıqlara da toxundu. Biz Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsini sülh yolu ilə həll etmək istəyirik. 17 il ərzində mən şəxsən mənasız və nəticəsiz danışıqlarda dəfələrlə iştirak eləmişim. Nə üçün? Çünki hesab edirdim ki, sülh yolu ilə bu məsələ həll olunmalıdır. Ancaq getdikcə ümidlər azalırdı. Ermənistanın işğalçı siyasətini bir daha təhlil edərək tam əminliklə bugün deyə bilərəm ki, onlar bir qarış torpaq belə bizə qaytarmaq fikrində deyildilər. Əfsuslar olsun ki, bu məsələlə məşğul olmuş vasitəçilər faktiki olaraq münaqişəni dondurmaq istəyirlər. Münaqişəni əbəd etmək istəyirlər. İstəyirlər ki, bu yara heç vaxt sağalmasın. Prezident İlham Əliyev bildirdi ki, Azərbaycan xalqı və dövləti bu vəziyyətlə heç vaxt barışa bilməzdi. Stat, mən dəfələrlə deyirdim ki, biz heç vaxt bu vəziyyətlə barışmayacağıq, heç vaxt imkan verməyəcəyik ki, bizim torpağımızda ikinci erməni dövləti yaradılsın. Statın sonu. Əhməd Fikrətoğlu, Səbuhi Vaqifoğlu, ASTV Xəbər. Prezident İlham Əliyevin ötən gün Xankəndi şəhərindən xalq etdiyi müraciət ictimaiyyət tərəfindən böyük maraq və coşqu ilə qarşılanıb. Şəhər sakinləri öz təəssüratlarını ASTV Xəbərlə bölüşüblər. Hər gün, hər saat bu müqəddəs məqsədə doğru gedir. 1976-cı ildə qalib olduq və bu böyük sevincdir. Azərbaycan xalqı məncə dünyada azərbaycanlılar arasında elə bir insan ola bilməz ki, bunu sevinc dolu, ürək dolu bu sevinci yaşamasın. Biz də onun içində. Mən çox sevinirəm ki, bizim bayrağımız Xocalıda dalğalanır. Başda cənab prezidentimiz olmaqla çox təşəkkürümüzü bildiririk. Bugün həm də mənim qızımın ad günüdür, həm də gözəl bir gündür. Bayraq saçmışıq Xankəndinə. Şəhidlərimizə də Allah rəhmət eləsin. Elə inanılmaz gəlir ki, əslində möhtəşəm bir hadisədir. Bu Azərbaycan üçün böyük bir nailiyyətdir. Çox şadıq ki, bu xəbəri aldıq. Bugün Bakı şəhərinin Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən Laçın şəhərinə növbəti köç karvanı yola salınıb. Bu mərhələdə Laçına daha 25 ailə köçürülüb. Köçürülən ailələr Laçın şəhərində vaxtilə yaşadıqları, işğala son qoyulduqdan sonra dövlətimizin başçısının göstərişi əsasında bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bununla da Laçın şəhərində 272 ailə, yəni 1052 nəfərin daimi məskunlaşması təmin edilib. Oradan gələndə birinci sinifdə oxuyurdum. Qızım kimi idim gələndə. Qızım kimi idim. İndi 31 ildən sonra vətənə qayıdırıq. Nə bilim, çox belə həyəcanlı gündür, xoş gündür, sevinçli gündür. Atama qismət olmadı oranı görmək. Bacıma qismət olmadı, amma qanadımızı gedirik. Mən oradan çıxanda 25-26 yaşındaydım. İndi anamı, qardaşımı, bacımı yola salıram. Bugünkü gündürsən hamıya borçluyuq. Şəhidlərə, qazilərimizə. Sərhəddə duran əskərlərimizə, Ali Baş Komandamıza təşəkkür. Öz sözü kimi ata vəsiyyəti yerinə yetirdi. Qarabağ Azərbaycandır. Çox sevinirəm ki, Laçına gedirəm. Atam mən yaşda Laçından qayıtmışdı. Yəni 13 yaşında Laçından köçkün düşmüşdü. Mən isə atam yaşda qayıdıram Laçına.
İsrailin Qəzza zolağına hava hücumlarında həlak olanların sayı 2600-ü ötüb. 10 minə yaxın adam yaralanıb. Mindən çox adamın axtarışı davam edir. Həmasın İsrail ərazisində hücumları nəticəsində ölənlərin sarı isə 1400-ü ötüb. İsrail Həmasla müharibənin növbəti mərhələsinin başlayacağını elan edib. Bu mərhələdə Qəzza zolağına havadan, dənizdən və qurudan zərbələr nəzərdə tutulur. Geniş miqyaslı əməliyyat öncəsi İsrail hökuməti Qəzza zolağının şimalında yaşayan 1,1 milyon əhaliyə cənubda köçmələri barədə xəbərdarlıq edib. İsrail ordusunun hesablamalarına görə Qəzza zolağının şimalını yarım milyona yaxın insan tərk edib. Quru əməliyyatlarına hazırlaşan İsrail qüvvələri Qəzza zolağı ilə sərhədə toplaşıb. Birləşmiş Ştatlar isə regiona ikinci aviadaşıyıcı gəmisini göndərib. Bu arada İsrailin hərbi dairələri oktyabrın 7-sindən bəri Yordan çayının qərb sahilində Həmas təşkilatının fəallarının saxlanıldığını bildirib. Məlumatda deyilir ki, ümumiyyətlə terrorçuluq fəaliyyətinə şübhəli bilinən 330 adam saxlanılıb, onlardan 190 nəfərinin Həmasla əlaqədar olduğu müəyyənləşdirilib. İsrail Livan sərhədində atışmalar nəticəsində Livanın Nakura şəhərindəki Birləşmiş Millətlər Təşkilatının missiyasına raket düşüb. İnsan itkisinin olmadığı bildirilir. Heydər Əliyev mərkəzində Beynəlxalq Türk Mədəniyyəti Təşkilatı Türksoyun təsis edilməsinin 30 illiyinə həsr olunan Biz Birlikdə adlı qala konsert keçirilib. Qonaqlar əvvəlcə Türk dünyası rəssamlarının əsərlərindən ibarət foto sərgi ilə tanış olublar. Tədbirdə Prezident Administrasiyasının şöbə müdürü Fərəh Əliyeva Prezident İlham Əliyevin tədbir iştirakçılarına ünvanladığı təbrik məktubunu oxuyub. Türksoy təşkilatının baş katibi Sultan Rayev Azərbaycan Prezidenti İlham Əliyev və təşkilatın il dönümünə həsr olunan tədbirlərin keçirilməsinə göstərilən dəstəyə və həmişə Türk dünyasının yanında olduğuna görə təşəkkürünü bildirib. Çıxış eləyənlər tədbirin Bakıda keçirilməsindən məmnunluq ifadə ediblər. Gecədə həmçinin Türk dünyası mədəniyyətinin təbliğindəki xidmətlərinə görə Azərbaycanın tanınmış mədəniyyət və incisənət xadimləri mükafatlandırılıb. Gecə bədii proqramla davam edib. Bizim tək arzumuz, tək istəyimiz Anavatan Türkiyəmizdə olduğu gibi Can Azərbaycandakı köprülərin aynı şəkildə oluşturulması, aynı zamanda Kuzey Kıbrıs'taki tüm vatandaşlarımızın Can Azərbaycana gelmeleri ilə ilgili köprüyü oluşturmaktır. ASTV Xəbərin saat 9 olan buraxılışını təqdim elədik. Diqqətiniz üçün təşəkkürlər. Efirimizi Teleseher verilişi davam etdirir. Görüşənədək.